Aclıq oyunlarında növbəti qərar günü. Mənə güclü lazımdır. Yəni mənlə gedə biləcək insan lazımdır. Mən güclü görmürəm özümü. Mən heç fərq etmir kim gedir, kim qalsın yəni. Aslan və Sanikonu qarşı-qarşıya qoyan səbəb. Kimdir Aslan? Sən danışsan mən bir dəqiqə əsəbdən əlimə yığmış. Əcəb eləyirəm. Mən bunu belə düşünürəm. Sən də qalxır. Elvin kimi ittiham etdi? Özünü ifadə edə bilməyən adamsan. Yer gələndə mən sağ göstərib soluran biriyəm. Sustuqca görürəm ki, məni suçlu çıxardır hər kəs. Yarışdan bir nəfəri ayıran qərar günü. Ən çox ad yazılan sən oldun. Bütün bunlar acılıq oyunlarında. Bəzilərinin arzuları ürəyində qalacaq. Xüsusi sponsor Oba Marketlər şəbəkəsi təqdim edir. Acılıq oyunlarında yeni bir qərar gününə xoş gəlmisiniz. Bugün nələr baş verəcək, nələr? Məğlub komanda və qalib komanda. Ötən günlərdə nələr baş verib? Məğlub komandanın uduzma səbəbi nədir? Niyə uduzdu? Kapitandır mı problem? Digər iştirakçılardır mı problem? Bu haqda danışacaqız. Siz bugün rahatsız. Bugün siz qalib komanda olduğunuz üçün şefin qonağı olacaqsınız Magnum restoranında. Məğlub komanda, amansızlar, sizdən də bugün bir iştirakçı oyunu tərk edəcək. Gələk, niyə uduzdunuz? Məğlub olma səbəbi kaptan idi mi? Və ya başqa bir şeylər idi mi? Onu öyrənək. Aydan, səndən başlayaq. Yəni, Aydan. Səndən başlamaq istədim. Bəli, dünən səninlə söhbət elədik, efir bitməmişdi, şef də yanımda idi. Sən dedin ki, bəlkə də kaptan Elmir un verməsəydi. Bəli, demişəm. Rəqib komanda, şəkərparənə hazırlaya bilməsəydi, biz udardıq. Daha öndə bitirə bilərdik yarışmanı. Bəli, Məhəmməd bəy, mən onu vurguladım. Dedim ki, gərək kapitan verməzdi onu. Yəni, kapitana bağlı deyil. Yəni, Elmir olmasın, qeyri bir iştirakçı olsun. Yenə mən ona narazıçılığımı bildirəcəkdim. Hətta Elmir dedi ki, mən başa düşdüm onu sonraki nəyin qarşılığında verdi. Çünki bizdə də kartoşka yox idi, bizim kartoşka ehtiyacımız var idi. Amma biz xatırlayırsa, rəqib komandaya cəza olaraq onu verməmişik. Siz, bəlkə o sizi bir addım önə atacaqdı. Bəli, ona görə biraz mən Elmirə dedim Elmir, yəni gəlir kaş ki verməzdim, biz kartoşkanı idarə edə bilərdik. Çünki onların bizə qarşı hörmətsizliyinin qarşılığında onlardan da xal tutulmalı idi. İndi nə deyək, kapitanımızdır, indi sözün hörmətlə yanaşmalıyıq, fikrin hörmətlə yanaşmalıyıq. Ona görə heç bir şey deyə bilmədik. Yəni məğlub olma səbəbi nə görürsən? Səbəb tək o deyil, yəni olmasaydı da zaten biz sonda vaxtla əlaqədar biz çatdıra bilmədik. Bəs bugün sən getsən necə olacaq? Necə? Bəs bugün sən getsən necə olacaq? Mən düşünürəm ki, mən hələ bu verilişə, bu komandaya lazımam, lazımlı iştirakçıyam. Və mən də bilirəm ki, mən inşallah getməyəcəm burada. Bəzilərinin arzuları ürəyində qalacaq. Elmir, kapitan olaraq sənə bir sual verim. Sənin bu jestin, əslində un vermək bir jest idi. Komandanın bəlkə də məğlubiyyətinə səbəb oldu. Məncə o məğlubiyyət. Sən özü günahkar hiss edirsən burada. Xeyr, günahkar hiss edəmirəm, nədir məğlubiyyətinə səbəb olmadı. Birincisi, mən çox yaxşı kapitanam. Çox yaxşı bilirəm. Bunu sən deyil, komanda qərar verir. Komanda qərar verməklə deyil, qalib olan mənəm. Əgər kapitanlıq oyunu keçirilirsə və kapitanlıq... Necə kapitansan ki, komanda məğlub oldu? Ona gəlsə, ondan əvvəldə Elvin kapitan idi, o məğlub oldu. Necə komandadır? Elvin ucun komandasını idarə edə bilmədi, Rəsulu idarə edə bilmədi və Rəsul o gün onu tərk etdi. Onlar mənim də söz danışın. Yenə də deyirəm sizə, mən komandama bir gün qabaqcadan hər bir resepti verərəkdən mən iştirak eləmişdim və onlara demişdim ki, mən dediyim reseptlə gedin. Tək burada un verməkdən söhbət getmir. Birincisi, onların elədiyi şirniyyatı unsuz denəmək olardı. Bir qaşıq undan dünya dağılmır. Bu bir. İkincisinə gələndə mənə də lazım olan var idi. Məsələn, ətin bəlkə çıxmağının səbəbi kartoşka məsələn. Məsələn, eləmişdim düzü, birini kartopsuz eləmişdim. Yadımdan çıxmışdı, amma biri çox yumuşaq çıxmışdı. Bunu məsələn, mən aşbaz olduğum üçün mən bilirəm. Tək məndə, yəni yenə deyirəm, onlar məndə günah görmür. Mən onun açıqlamasını Aydana da verdim. Aydan indi məsələn açıqlamanı sizə gətirdi.
Belə gəlsə, şirniyyatın şərbətinə, məsələn, mən demişdim, 3-3 edir, 4-3 su qatıblar. Məndən icazəsiz. Kim? Və mən, ki, necə ki, dünən şef deyəndə əslində beynimə dangal edir, amma o gec idi. Niyə? Çünki bizdə də şefin sözü olmasın, bizdə də elə olub ki, problemlər yaşanıb necə? Şefdən icazəsi götürür, məsələn, o əti deyib qızartma, biz çaşı bu əti qızartdığımız olub. Belə bir problemlər yaşanıb. O belə, məsələn, bizə də, məsələn, o baha başa gəldiyi vaxtlar olub. Bunu kim eləyib deyəndə, bunu eləyən Rəşaddır. Yəni, şərbəti qatmaqda, yəni. Amma mən resepti Elmira xanıma vermişdim ki, siz deyin. Yəni, 4-3 su qatmağının səbəbi bu oldu. Və limonu götürüb bütöv atmalarının səbəbi yarı hissəsini. Mən əslində onu deyim, bir qaşıq limon qatsaz, bəsdir də suyunu. Onlar ona belə baxmadı. Yəni, əgər belə qalsa, yəni siz deyirsiniz, tək un, tək undan getmir. Onda sənin kaptanlığa hörmət qoyulmayıb ki, sənin dediyin... Hörmət qoyulmayıb, bəli. Hörmət qoyulmayıb, sən deyirsən, bunu belə edin, etməyiblər. Bəli, bilirsiniz necə, indi onda yenə də deyirəm sizə, əgər hər şey gecdirsə, sizi çönüb ona söz deməyiniz gec olursa, bilirsiniz necə, gecdir. Gec olanda siz ona heç nə deyə bilmərsiniz. Bilirsiniz necə, bu yarışmadır. Bu deyil ki, mən onu durum indi burada şey eləyəm. Mən sonradan sonraya bilmişəm. Yəni, oyun bitəndən sonra bundan xəbərim olub. Mən onda xəbərim olmuyor. Rəşad sənə ünvanlandı. Sən buyur, fikirlərimi bildir. Bir söz deyim, o gün baş verən hadisə ilə bağlı, həmin səhər... Yox, indi onu demirəm. Onu demirəm, onu demirəm. Şərbət. Bəli, onu açıqlayayım da. Həm mənfi 5 xal almağımız məni burası motivasiyadan saldı. Yəni, mənfi 5 xal aldız deyə şərbəti kaptanın verdiyi kimi hazırlamadım. Xayiş edin, biz dalaşmışıq, Rəşad. Mütəmadi dönə-dönə eyni şeyə qayıtmayın. Aramızda məsələni də həll eləmişik, dava. Yəni, ona qayıtmayaq. Buyur. Biraz uzun danışsam olar. Buyur. Kimin getməyini istəyərəm, Aydanın getməyini istəyərəm. Şərt ona görə ki, yox, aramızda mübahisə baş verir. Mən Aydanı güclü rəqib kimi görürəm. Çünki həqiqətən bu belədir, reallığı qəbul edir. Mən nəyə görə imin Aydanın adını çəkirəm? Deyim, Dostoyevskinin çox gözəl alçaldılmış və təhqir olunmuş insanlar romanı var. Orada psixoloji bir romandır. Orada sırf bilirsiniz nədən gedir, psixoloji faktor söhbəti gedir orada. Qatil və qurban. Burada, mən sizə deyim, qurban rolunda kimdir? İsmail və Rəşad. Elə bilirlər, onlar oyuna parlar. Digərlər qatildir. Amma Aydanı alqışlayıram. Onların ipi Aydanın əlindədir və Aydan istədiyi formada yön verə bilir. Mən nəyə görə dedim Aydanı getməyini istəyirəm? Aydan güclü oyuncudur. Yəni, rəqib komandanı Aydan idarə edir. Bəli. İsmail, sən bir qurbansan mı? Xeyr, əlbəttə ki, burada heç kəs qurban deyil və burada hər kəsində şəxsi bir düşüncəsi fikir var. Mən sadəcə bu vaxta kimi susmuşam, ancaq sustuqca görürəm ki, məni suçlu çıxardır hər kəs. İnan ki, mən susurdum ki, suçlu heç kəs məni çıxarmı? Bir dəqiqə, sözü bitirim. Hər kəs deməyəm, hər kəs yox, insan adını çəkərək edəm. Elmir, sən söz vermədik. Sən buyur, davam elə. Söz verilməmiş danışma, buyur. Yəni ki, insan sustuqca onu daha suslu görürlər. Mən düşündüm ki, sussam, heç kəsə dəyməsəm, toxunmasam, heç kəsə mənə dəyməz, toxunmaz. Amma görəm ki, bu belə deyil. Ona görə də mən həməşə innən belə artıq susmamağa qərar vermişəm. Hər kəsə yerində cavabımda deyəcəm. Və burada onu demək istəyirəm ki, qurban söhbəti düzgün deyil, çünki burada insandan gedir söhbət və burada insandan... Bir dəqiqə, sən bitirdin sözünü, buyur. İnsan qurban ola bilməz, ilk olaraq əsas budur. İkinci olaraq da Aydan mənim fikrimi yayındıra bilməz. Aydan mənə desə desən filan kəsi yaz, mənim öz şəxsi düşüncəm var, mənim öz şəxsi fikrim var, istədiyim insanda yaza bilərəm. Burada deyilə bilər, amma heç vaxt yönləndirə bilməz. Mənə heç kəs yönləndirə bilməz. Mənim orada şəxsi qərarımdır, öz fikrimini istədiyim insan yaza bilərəm, istədiyim insan yanında otura bilərəm. Və belə bir şey demək istəyirəm ki, mən kin saxlayan insan deyiləm. Biz burada mübahisə eləyək, kənarda mənlə xoş söhbət danışsa, mən ondan barışacaq. Aydan, komandanı sən mi idarə edirsən? Yox, Məhməd, belə deyim də, belə bir şey yoxdur. Əslində, mən özümlə bir daha qürur duydum ki, mənim bu komandada güclü sayılırlar. Doğrudan da qürur duydum. Real həyatda belə idim zaten. Bu oyunda da mənə çox belə həz verdi. Yəni, mən bu belə işə qatılmamı bir daha özümü şanslı saydım. Əslində, mənim bir psixoloji fikirləşdiyim bir şeylər var ki, mən həmişə heç vaxt zəiflə, zəif iştirakçı ilə,
güclü olduğum için, ben özlü Saniko güclü görürsensen, məncə də indi hələ nə şəxsi fikir yox. Hə, görmürsən. Məsələn mən həmişə güclü ilə üstünlük vermişəm. Yəni sona qədər getmə. Ona görə heç də mən də zəiflərin işim elmi üzr istəyirəm də. Mən zəiflə heç vaxt getməmişəm. Çünki zəif zaten zəifdir. Mənə güclü lazımdır. Yəni mənlə gedə biləcək insan lazımdır. İndi Saniko boynu almırsa güclü deyil heç. Mən özümü hər zaman güclü saymışam. Mən iştirakçılarda demişəm ki, hamı da bilir, hamı ilə də ayrı-ayrılıq söhbət edir. Demişəm zaten sona kimi bu qədər qırışıb dalaşırıq. Bir nəfər qalacaq, bir nəfər gedəcək. Düzdür, o da bilinmir kim olacaq. Qalib bir nəfər olacaq. Qalib bir nəfər olacaq. Yəni mən ayıs üçlüyə gəldim mən İsmayılla. Sonunda İsmayıl mənim zaten adımı yazacaqdı istəyirsə. Mən də onu heç kim burada idarə edə bilməyəcək. Bu komandada Elmir də var sözünü deyən, yeri gələndə Cəmalə də deyirdi, yeri gələndə xanım da deyirdi. Yəni burada heç kim bizim komandanı şəxsən kimsə idarə eləmir. Ola bilər mən biraz aktiv, biraz emosional görsənə bilərəm qıraqdan elə. Keçən həftə sən Elmir və Cəmalə ilə bir problemin nə olub? Xeyr. Olmayıb ki, yox. Mənim onların heç bir problemim yoxdur. Buyurun. Birincisi mənim Aydanla heç bir problemim olmayıb. Nə Cəmalə xanımla, nə Xatirə xanımla, nə İsmayılla bəli. Problemdir, amma yəni o şey üstündə yox. Anlaşmamaq. Və İsmailə bir şey demək istəyirəm ki, hər kəs deyəndə hər kəs deyil. Həmin adamın adını, biz mən yenə deyirəm, mən Aydanın qabağına gətirəndə belə, mən demişəm ki, bax, məsələn, bu belə, məsələn, Saniko, mən deyim ki, yəni burada bizim... Mən adımı alandırıb, niyə mən söz vermişdir? Yox, verəcəyim, gözə qoy, mən ola bir dənə sözümü çatdırım. Yəni sözüm onda deyil, keçmiş mövzuya qayıtmayacağam. İsmailə demək istəyirəm ki, İsmail deyəndə hər kəs demə. Kimdirsə onun adını çək, başa düşdün, özün hər kəs deməklə deyil burada. Necə ki, mən sözümü deyə bilirəm, Aydan sözünü deyə bilir, Cəmalə sözünü deyə bilir, o birilər deyə bilmir. Mən razıyam səndən. Və sən deyirsən ki, bugün mən də demək istəyirəm. Məsələn, 4 gün, 5 gün bundan əvvəl deyə bilməyən insan bugün necə dillənir. İsmail, bu yaxşı bir şeydir, pis bir şey deyil. Başa düşdün. Amma yəni səndə sözü gedə hər kəs nəzərdə tutma. Fikrim səhv anlaşıldı. Mən onu demək istəyirəm. Mən hər kəs deyərkən açıqlamamı ver və hər kəsin kim olduğunu. Mən hər kəs deyərkən burada hər kəsi mən burada pis bir dilə gətirmədim. Yəni kənardan baxışları gördüm ki, mənə necə deyim, səhv bir nə qədər sakit dursam da səhv biriymişəmmiş kimi baxılır. Mən burada ümumilikdə hər kəs deyərkən pis bir fikirdə demədim. Məsəl üçün yəni bir çoxu deyək, onda düzəliş edirəm ki, bir çoxu deyim, artıq kim üstünə üstlənirsə də bir çoxu deyərək sözü düzəliş edə bilərəm. Rəşad, buyur sən. Məhəmməd müəllim, mən bir şey deyim, burada bizim komandada nə heç kim qatil deyil, nə də heç kim qurban deyil. İcazə verin bir cavabımı deyirəm də, bayaqdan eyni tema dönüb fırlanır. Çünki buna da söz icazə verir. Mən özü ilə adamı bayaqdan siz danışdınız, mən də danışmalıyam. Hə, danışsın, buyur. O qədər gözəl danışırsınız ki, heyranım danışınız. Mən öz iradəmlə oyun aparıram. Öz iradəmlə də səs verirəm. Heç kim də məni bu barədə yönləndirə bilməz. Yer gələndə mən sağ göstərib sol vuran biriyəm. Hə. Bu şey belə istə olmaz. Saniko, buyur. Qısa fikrimi bildir, sonra Səriyə, buyur. Siz bədii ədəbiyyat oxumursunuzsa, o mənim problemim deyil. Yapışmısınız qatilə qatil. Sizin elə oyun aparmağınız, siz çox ağıllı kimi özünüzü aparmağınızda, elə siz aidi bir dənə, psixologiyada qatil bilirsiniz nədir? Qatil və qurbanı bilirsiniz nə deməkdir? Oxuyun bundan sonra. Heç olmaya gələcəkdə danışmağa sözünüz olsun. Bilirsiniz nədir? Bənzətmədir. Bənzətmədir. Aslan, buyur. Hamı səhərdən bəri danışır. Mən nəyi xoşlayıram? Dinləməyi bacarıram və bir dəfə xoşlayıram sözcəm. Mənim əgər sözüm bölmürsə, mən önce bir də danışmıram, önce hərəkətimi eləyirəm. Bir sinəcədir, burada bu həqiqətən adı aclıq oyunlardır. Yəni aclıq oyundan nə alaqası yoxdur? Bu bildiyin siyasətdir. Buradan bax, mən bilirəm ki, mənə güclü rəqib kimlər çıxa bilər. Öz komandamı demirəm, amma qarşı tərəfdən. Öz komandamla təbii ki, gedənlər istəyirəm. Biri başda gülüm. Səbəbini də deyim, kapitanlıq o demək deyil ki, kiməsə səsin tonunu qaldırmaq. Bir deyərlər, beş eşitərlər. Heç kimlə kəsən, qorxan bir yeri yoxdur. Sadəcə bir şey var, qarşımızdakı qadındır. Bir yerə qədər. İkinci yerdə, mən baxmıram, qadındır, kişidir, nədir. Güclü rəqib mən birinci günlə bura gələndə, müsahibəmdə demişəm. Xatirə xanımı özümə rəqib görürəm. Aydanı özümə rəqib görürəm, Elmiri özümə rəqib görürəm. Cəmalə profesionaldır, necə? Ciddi fikri özündə olsa, iş görsə, 4 rəqib. Bax, qalanların üzlərinə deyirəm, yoxdur. Biz orada iş görürdük, dünə. Ya, konkret necə idi? Biz komandanla çox super iş görürük. Komandanda bu söz burdan çıxır, problem deyil. Bitiririk də, yəni işimiz geçsin, ta-ta-ta-ta, super. Çünki qalib bizik. Amma elə şey hədlər var ki, bura qədərdir də. Buradan... Nə olub? Yəni, nə baş verib? Məsələ nə yerdədir, əzizim? Bax, mən sizə deyirəm ki, Məhəmməd bəy, 3 dəfə deyirəm də. Dördüncü öncə mən sizə deyirəm ki, bunu tezə elə görürəm ki, bu qalıb burada. Amma hələ hamı deyir ki, Aslan bunu elə, bunu elə, bunu elə. Amma Aslan, misal deyirəm, bax, qabın yağını oradan götürsün, bura qoysun, bunu doğrasın, buna versin, əti buna versin. Hədd var, sərhəd var, səbir var.
Mən elə bir insanam ki, yəni o deyir, buranı keçdi, bundan o tərəfəsi mənim maraqlı deyil. Yəni sən qazansaz belə dünən, Gülümün kapitanlığından da razısan. Xeyr, mən konkret deyirəm ki, razı deyiləm. Hər şey qab yumaq deyil. Yəni Gülüm də burada qab yuyan deyil. Ya biz gəlmişiksə bura, yəni kimsə o demək deyil. Mən demək istəyirəm şey nədir? Bacarmaq lazımdır. Mən danışım, qutarım, sonra əl qaldır sözü istə. Buyur, buyur, davam edəsən, mən sözü səndədir. Onsa sən bəyəkdən çox olubsan, bəsdir. Mən olanın deyirəm. Aslan, bəsdir. Fakt, kimsə gəlir burada sakitliyə anırsa, onun üstündə o kimsə deməkdir ki, bu bunu eləsin, bu bunu eləsin. Aslan, bəsdir, sən onların atası deyilsən ki, onları müdafiə edirsən. Mən onları bilirəm ki, mən onları potensialını bilirəm ki, onlar oyun qurmaq o demək deyilir, gedib kimləsə söhbət edin səhərə qədər. Aslan. Nə olar? Bir dənə mən yekunlaşdırım, əzim. Sonra danışarsınız. Yəni mən konkret sözümü deyirəm. Rəqib kimi saydıqlarımı da dedim. Kim çıxar, kim çıxmaz özləri bilər. Öz seçimləri, öz komandalardır. Bir dəfə olsun gəlib görmüsünüz, mən sizdən soruşum ki, sən can kim yazasan? Mən siyasət adamı deyiləm. Mən bunu birinci gündən demişəm ki, mən oyunumu açıq aparıram. Mən əgər rəqib kimi deyiriksə, mən rəqibləmi dedim ki, bundan getmək mən ürəkdən istəyirəm. Bitdi, getdi, qurtardı. Sənə Gülüm bir söz deyəcəm. İlk iştirakçıdır ki, komandada soruşum, kapitandan narazıçılıq. Aslan, mən deyəcəm, niyə narazıdır? Digərlərindən hələ soruşmamışam. Çünki son 10 dəqiqə müddətində biz düşdük Aslanın üstünə ki, Aslan yer yığış elə, tez ol, tez ol, tez ol və mən istər-istəməz səsimi qaldırdım. Səsimi qaldırdığım müddət ərzində biz yenə də qalib idik, fərqi yox idi. Mən qışqırsam da, qışqırmasam da, mən bunu bilirdim. Bilirsiniz niyə görə? Oyun müddətində, o 45 dəqiqə ərzində mən nə qədər də qışqırsam, mən bunu bizim xeyrimiz üçün edirəm. Ziyanımız üçün eləmirəm. Qənaətin məkanı Oba Marketlər şəbəkəsində 13-27 aprel tarixlərində 5 basmat düyünün kiloqramı 3 manat 39 qəpiyə, 850 ml-lik Svetlitsa günəbaxan yağı 2 manat 85 qəpiyə, Sarbon Mini Assorti Kornet şokoladının kiloqramı 9 manat 99 qəpiyə, 350-400 ml-lik Helden Shoulder şampun çeşidləri 5 manat 69 qəpiyə, 1 kilo 500 qramlıq persil yuyucu toz çeşidləri isə cəmi 5 manat 49 qəpiyə təklif edilir. Siz də yolunuzu obadan salın, yüzlərlə məhsulda yüksək endirimdən yararlanın. Mən bir dənə rəqib görürəm, burada Gülruh xanımı görürəm rəqib, özümə. Qalan məsələn onu demək istəyirəm ki, çünki onlarda tək bişirə bilən Gülruh xanımdır. Yeməyi, bacarıya, digərləri hiç yemək hazırlaya bilmir. Yox, mən dəqiq deyəndim, mən Gülruh xanımı özümə rəqib görürəm. Bu mənim yəni, şəxsi fikrimdir. Gülruh xanımı yəni, şəxsi fikrim yəni. Bir dənə yemək pişirsə, onu pişirir. Yox, o yenidir. Mənim özümə rəqib Gülruh xanımı. Bu mənim işim. İsim necə ki, sən... Sən dedin ki, bir tək o pişirə bilərdir. Ha, mənim üçün tək pişirir. Mən, ama mən Gülən, dadı boşuma gəlir. Mərcin bəyəndir, sən hazırladın. Mən mərcin yemədim. Şəkərpareni digər şəxslər hazırladı. Yəni, Kapten, onunla biz hazırlamışdıq, əzəm. Ne dedirəm? Ama ben üçün rəqib düşünmüyorum. Bizə sərf edin, onu bizə rəqib düşünmüyorum. Buyur, fikri bildir. Mənim qədər sən də aşpazsan, ama neyse sən yeməyimi bəyənilmədi yani. Olsun, yeməyimi bəyənilmədi yox. Aşpaz olub yoxmaya gəl, bir söz deyim sizə. Bir şey, bir reseptləri yazan birinci mən idi, bu bir. İkinciyə gələndə isə qrildə pişirməyimin və onu sadəcə biraz orada qalmaq, ötməyindən söhbət getdi. Profesionallığın onun dırnaq arası dəxlisi yoxdur, sadəcə qrildə olduğu üçün məsələn pişdi. Mən gözlədim, deyim də. Mən onu rəqib görmürəm. Sən necə ki, heç kəsə rəqib görmürsən. Sən niyə başa düşmürəm imini gələndi bu şeyə? Mənim üçün o bişirir. Bura, davadın oyunu deyil. Sən qayıbın döndüyü dedi ki, yemək pişirməyə bacarım. Bir də Gülüm xanımdır. Mən Gülüm xanımdır. Mən yenə sözüm şunu deyirəm. Onların haqqı var ki, cavab versin. Mən demirəm ki. Çünkü dünən komanda oyununda və keçən həftə komanda oyununda hər kəs bir şey hazırladı. Hətta Məhəmməd bəy belə, şef belə, keçən bu yemək pişirəndə. Kapitan hər həftə dəyişilir. Dedi ki, yəni çox aktivdir. Bəli, bəli, film olmaqla baxmayaraq, yaxşı da dəyişir. Pis mənada yox, yaxşı mənada idarəçiliyi bacardım yəni. Keçən dəfə də sən kapitan idi, məsələn idarə eləmədi. Bu gün məsələn mən kapitanım, keçən dəfə mən şeydim. Görürsən bu fərqli bir şeydir. Aslan sənin rəqib komandada adamların var. Xəbər ötürən, sənə xəbər çatdıran. Bura yəni ora nə yazılıb? Aclıq, oyun. Var yoxsa yoxdur? Nə yazılıb ora? Orada nə yazıldığını mən səndən yaxşı bilirəm. Şöyə də əzizim. Var yoxsa yoxdur? Var yoxdur. Burada hamı danışır. Söhbət bilirsiniz nədir? Niyəsini demək istəyirəm? Mən deyim. Biz müşahidə kameralarına izləyib görürük ki. Bir insan ki, əgər cavab vermirsə ona, deyir, nə yazılıb, ora nə deyilib. Biz mən ona bildiririm. Yəni, biz müşahidə kameralarını izləyib görürük ki, efir bitdikdən sonra sən, İsmail və Rəşadla çox bir araya gəlib danışırsan. Onlara da sual vermişsiniz. Siz aslında xəbər mi ötürürsünüz, ondan xəbər mi alırsınız? Buyur, səndən başlayaq, İsmail. Üçüncü zarfı. Deməli, ilk olaraq burada komanda rast gələ bölündü və biz bayırda birgə dostuqsa, birgə tanışıqsa,
bura geldi ve bölündü. Bu bölündü demek biz birbirimizden rəqibik sadece oyunda. Ama oyun qurtardı, yarışma bitti, biz yine dostuq. Biz dost kimi söhbət edirik, o demək deyil ki, biz komandamızın bilgilerini ona veririk, o da komandanın bilgilerini bilir. Bu, Aslan o demək yok deyil. Demedi, məncə Aslan təsdiq elədi ki, siz son adamsınız. O demək Aslan deyil. Cavab vermədi. Da, sən də söz verəcəm, zəhmət olmasa. Rəşad, buyur, sən də fikri bildir. Mən Aslan bəy 3 ildən çoxdur tanıyıram. Yəni bir sahədə işləyirik, çalışırıq. Yəni biz... Mən də Aslan tanıyıram da, heç gedib onunla bir yerdə söhbət eləmirəm. Arada görüşürük, kinoya baxırıq. Yəni bu normal bir şeydir da yəni. Oyundan sonra eləyir təbii ki bunları. Aslan yəni, bir şey deyil. Əzim, bax, indi deyirsiniz ki, kameralar açın orada hamısını ətraflı baxın. Biz oyun vaxtı konkret o söhbət gedmir, oynay. Qıraqda da bizim yalnız dialoqumuz nədir, səslər də qeyd olunur da. Biz buradan çıxandan sonra hansı layihələr işləyək, boş olanda gedib kinoya baxırıq. Ya bilirsiniz necədir? İnsan qıraqdan təbii ki, biz bilə bilməliyik, oradan bura baxan mənim haqqımda nə fikirləşir. Və buradan mənim tərəfdən kimsə bilmir axı, mən bunlar haqqında nə fikirləşirəm. Sadəcə oyunu nəyə görə deyirəm, əzim, oyun bitdi, biz ya istirahat otanda qalıb söhbət edirik, ya çıxırıq çölə çay içirik, söhbət edirik, kinoya baxırıq. Sırf yəni o kameranı açsaq müşahidələrdə özünüz də görəcəksiniz ki, ya bir dəfə olsun inanın səmiyyətmə, mən o iki dostuma bir dəfə olsun sual verməmişəm ki, siz kimin adın yazarsınız, mənə maraqlı deyil. Sənə bir sualım var. Mənə maraqlı deyil. Sənə bir sualım var. Aha. Sən düz cavab verəcəyini düşünürəm. Saniko sənə deyibmi ki, get İsmail'lə Rəşada de ki, o komandanı qarışdırsın. Olar bir dəqiqə mən söz deyim. Onun cavabını versin. Əzim, elə bir söhbət olsaydı, siz kamerada çıxa bilərsiniz. Mən səhər-səhər öz komandamdan demirəm şiddətli və demirəm normal. Yəni bir ünsiyyət qurduq, izah elədim ki, mən qarşı tərəfdən həyatı boyunca elə bir sual və ya belə bir düşüncə və ya belə bir şey ola bilməz. Sadəcə biz necədir? Yığılırıq, bir deyirik, bir dərin masa ətrafında oturub hərə bir təklif verir. Yəni, nə yiyə bilərik, nə verə bilərik? Biz bura gəlmişiksə yemək pişirməkdir. Mən yenə də deyirəm, siyasətə mən girmirəm. Mən əgər oyunu aparamsa, açıq aparam. Kimdənsə mənim düşüncəsi, nə dedi, nə deyəcək, mənə maraqlı deyil. Yəni, deyib, deyib. Üzünə deyirəm. Deyib, deyib. Deməyib, əzizim. Saniko, belə bir şey demirsən, yoxsa yox? Olar bir dəqiqə açıqlama verir. Amma bunu da cavabını verəcəm. Bəyək nə dedim Aydan xanımla bağlı? Dedim, Aydan xanım onları idarə edir, düzdür. Fikrimi dedim və ardındayım. Mən nə dedim sənə? Dedim ki, dostlarıma başa sal. Mən də dalaşmışam, mübahisə eləmişəm o xanımla, özünü heç kimin qabağında əzdirməsinlər. Bura reality show ola bilər. Sabah bir gün çölə çıxanda tanışları baxıb ona güləcəklər ki, qadının sözünün altda qalan insanlar. Birincisi bu. Birincisi bu. Bunu bunu demişəm. Demişəm dostlarıma denən ki, deyirsən dostlarım. O getdi, ona dedi, qulaq asmadılar. Qulaq asmayandan sonra bəyəxlərin bizim veriliş başlamamışdan öncə Aslanla mübahisəmiz oldu. Bəyəx indi danışanda da mübahisəmiz oldu. Aslan sanki bir ata kimi onlara qayğı nəvaziş, dönə-dönə göstərir. Mən də deyirəm ki, Aslan, xahiş edirəm, getmə. Getmə, bu söhbətdə gəlmə. Sizə də lazım deyil. Sən demişsən, doğru mu? Mən Aslanı sadəcə olaraq demişəm ki, bəyəxli davamda. Sonra mənə maraqlı. Əzizim, inanın mənə belə komanda olan maraqlı dörsüz. İsmail, sən buyur. Deməli, ilk olaraq, bayaq da oyunda dedi ki, Saniko ki, mən özümə Aydana rəqib görürəm və rəqib gördüyü üçün bəli, güclü iştirakçıdır. Mənfi yerlərimizdən vurmağa çalışır ki, sən onunla şey eləmirsən, sən bilirsən kimi çıxartmalısan, kimi ittihamlarda bulunur. Onu niyə? Çünki güclü rəqib gördüyü insanın çıxmağını istəyirsə, çirəz bizə məntiqli danışmırsan. Şeylərdən vurur ki, aranızda bir şey olub, sən niyə əzdirsən? Sən özünü əzdirmə, deyir ki, biz onun ən azından Ayda xanımla, ay qardaş, Ayda xanım, xeyr, xeyr, məntiqsiz danışanla qulaq asa bilmərəm. Mənim qulağım yoxdur. Ya mənə qulaq asacaqsa, mən qulaq asmaq istəmirəm. Mən xahiş edirəm, danışmır axılım. Sən söz verəcəm, söz haqqı verəcəm. Sadəcə psixoloji olaraq baskı eləmək istəyir ki, o səni əzir, sən özünü əzdirmə. Bu sözü niyə deyir? Çünki o rəqib gördüyü insanı çıxartmaq istəyir, özünə rəqib gördüyü insanı. Mən isə deyirəm ki, mən kin saxlayan insan deyiləm. Burada mən səninlə mübahisə eləyib, deyirəm, orada güclü oyuncusan. Amma bir şey var, Aydan, ən azından bizim davamız oldu, bir-birimizə söz dedik. Burada ola bilər ki, biz rəqibik. Burada biz əsas oyunu yarışma əsnasında göstəririk. Yemək yarışmasında qazanmağa çalışırıq, ancaq o vaxtı rəqibik. Əlavə vaxtlarda biz yenə də dostluğumuz davam edir, söhbətimizi edirik. Bu o demək deyil ki, biz söhbət edirik deyə bir komandadan digər komandaya
söz aparırıq və ya söz gətirir və ya söz işdirir. Bu elə bir şey deyil. Dedim ki, biz zaten əvvəldən də dostluğumuz var idi deyə, burada da yenə dostluğumuzu davam etdiririk. Bir deyək, Aydan buyur, sən söz, sonra Sanikoya verəcəm sözü. Yox, bak istəyincə də Məhəmmədə belə deyim de, xeyr, Aslan onları niyə görə lazımdır? Aslan da vaxtı gələndə onsuz da Aslan'ı göndərəcəklər. Aslan, Rəşad... Vaxtı gələndə onsuz da mı gedəcək? Yox, vaxtı, o vaxtdan mən danışmıram. Vaxtı gələndə onlar özlərini sizin komanda seçib kim ardı ardılıqına gedəcək. Mən ondan danışmam. Siz sizə söz verin, nə danışarsın? Mən buyur, sən bitir, onu söz verəcək Sanikoya. Hə. Mən belə bir şey deyə bilərim ki, mən Aslan'la 3 ildən çoxdur tanışam. Çəkiliş sahəsində bir yerdə çalışırıq. Yəni, bu normal bir şeydir. Biz oturub bir yerdə kinoya baxa da bilərik, çay da içə bilərik. Yəni, əylənə də bilərik. Yəni, bizim üçün yəni, yaxınlıqdır. Saniko belə bir iddihamda bulundu ki, yəni, biz hansı bir xanımın sözünü oturub dururuq İsmaildan. Əsla elə deyil. Mən, məsələn, öz oyunumu aparıram. İsmail öz oyununu apara bilir. Yəni, biz heç bir xanımın sözünü oturub durmuruq. Biz necədir, Məhəmməd bəy, Aslan o komandanı yəni idarə edir. Sadəcə Aslan onlara lazımdır ki, Rəşadla İsmail Aslanla dostlar deyənə Sanikoya sərf edir və arada ara sıra Aslandan nəsə bir söz öyrənsin. Bunların fikri nədir, komandasında nə düşünür, kimi çıxartmaq istəyir deyə bu şey. Aslanı qoyduq bir kənara. Bu bəlli məsələdir. Aslan görürsüz bir yax heç dəqiq vurğulaya bilmədi ki, xeyr, elə bir söz. Mənə sual verirsə, mən net bir fikrim varsa, mən deyərəm ki, xeyr. Mən oynamıram filan kəsinlə. Xeyr, niyəcə? Aslan görürsün, özü də haradasa. Aslan, mən o pis mənada demirəm. Əzəmən, sən dostan demirəm. Bir dəqiqə, xarşı edəm, bir dəqiqə. O komandanı, necə ki, Sanikoya mənim adımı çəkir. Sanikoya çox gözəl taksik. Mən o gündə dedim ki, əgər Sanikoya məni cırın atmağı bacardısa, halaldır o insana. Bacardı. Yəni, sən bunu bacara bildin. Və sənin də bu taktikanı İsmail demişkən, sən mənim bilirsən rəqib, məni çıxartmaq istəyirsən. Və bu sözünlə, İsmailla Rəşadı, istəyirsən yenə öz tərəfi, biz insanlarda baskı olur da, biz deyirsən, ah, sən qız sözünə getdin, ah, belə söhbətlər vardır, belə, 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 hə, hə, əzdi səni, belə elədi, elədi ki, onlar mənim adımı səs vermədə şey yazsınlar, başa düşürsən, avtomatik kişi xeylaqlardır da, düzdür, fikirləşəcək ki, ah, Sanikoy düz deyir, halbuki bu mənim getməyim, onların mənim adımı Sanikoya sərf edir. Yox, o İsmailı, sən niyə İsmail üçün, Rəşad üçün canın yakıyor, sən onlar üçün canın yanır, canın yanmır. Saniko, bir dəqiqə sözünü deyim. Bir dəqiqə sözünü deyim. Bir dəqiqə, Saniko, kısa bir dəqiqə sözünü deyim. Bir dəqiqə sözünü deyim. Kısa cavab ver, buyur. Aydan, inan səmiyyətimə, neçə həftədir biz burada bir-birimizi tanıyır, çölə kəsmişik. İnan, bax, səmiyyətimə. Mən dostluğumu da, düşmənçimi də üz-üzə aparan insanım. İnan səmiyyətimə deyirəm. Bu iki nəfərdən soruş, həmişə demişəm ki, öz komandovun tərəfini saxla. Biz sizə udar vura bilməliyik, siz bizə. İnan səmiyyətimə deyirəm. Səslər də var, açın, baxın. Mən elə bilirsəm, sən danışarsan, bir dəqiqə əsəbdən əlimə yaxmaz, əsəbdən. Mən pis insan deyiləm və ya kimsə atasan, danışan insan deyiləm. Nədə kimlərsə zəif insan deyiləm. İnan səmiyyətimə deyirəm ki, at səsləri də qulaq as. İkisindən də bir-bir soruş. Bir dəfə olsun, mənim haqqımda əgər adım çəkilirsə, əgər orada Aslan İvaz olub deyirsə, bax, çox xahiş edirəm. Bax, sizin burada bir dəfə olsun, bir-birinizin qarama-qanında mən nə tərəf saxlamışam, nə bir şey. Mənim üçün komanda yoldaşım vacibdir. Necə ki, siz tərəfinizi saxlasa, mənim bunun əyağına dayandaş qoy, mənim ürəyimə dəysin. Mən ona razıyam. Amma əzim, yenə də gəlsəyəm, Aydan o söz mənə təhsil edir ki, Aydan deyir ki, ola bilər ki, bunlar inan səmiyyətimə elə bir şey yoxdur. Gör sənə nə deyirəm, bir-bir də soruş özlərinə. Dinən, Aslan bir dəfə olsun, sizə aid nəsə bir şey soruşubmu? İnan səmiyyətimə. Yəni, sənlik o, bizdə olan söhbəti. Aydan, qulaq ar, yenə də gəlsəyəm. Dikir də mənə qulaq ar. Dikir də mənə qulaq ar. Dəqiqləşdir elədi. Çox xahiş edirəm. Bax görsən mən nə deyirəm? O yeməyimizi bişirəcəyik. Mən bir də deyib danışmayım. Məhəmməd bəy bir söz deyib. Bir də bir yax mən cümlə işlədəcəkdim. Burada kimlərsə kiminsə söhbət eləməyə adam qorxur. Həqiqətən şeylər. Bir söz çıxardılar ki, qruplaşdılar falan. Bax dünən Gülrux xanımla biz sadəcə oturmuşuq özümüz üçün dərdləşmişik, çayımızı içmişik, yemək yemişik, gecə saat 3-ə kimi. Yuxumuz gəlmir yatırdı. İnanın ki mən o yataq odasına gedəndə dedim Gülrux xanım, səhər adımıza söz çıxardacaqlar. O komanda ilə bu komanda. O zaman mən qorxuram kiminləsə burada danışmaq. Rəşad gecə neçə qədər çıxır? Gülü ilə mən söhbət edeyim. Yox, səhər yaxın saat 9-a qədər kinoya baxmışıq. Saniko, buyur sən danış. Olar fikrimi deyim. Mən sizə diqqətlə qulaq astım. Aydan, sən də diqqətlə qulaq as, nə dediyimi başa düşəcəksən. Bizə bir sən nə idi? Problem var idi və bir-birimizə sözümüzü deməliydiksə, sözümüzü dedik, sən mənə dedin, mən sənə dedim. Amma burada situasiya elədi ki, sən onu əzmirsən, o isə sənin qabağında sakit duran olub. Əzim, bilirəm, ən azından mən bildiyim... Elvin, mən başqa şey deməliyəm. Mən indi fikrim yardımdan çıxır. Onun dediyi sözə razıdır. Ondan sənə nə, ya bizdən onlara nə? Elə bir şey, ona... İsmail, mən sən söz verməmişəm.
Rəşad, sən bir dənə fikrini bildirin. Sizə də söz verəcəm. Xarakteri. Buyur, bitirsən sözü, Sanikon. Ay, balım, onlar fikrimi bildirin. Buyur, buyur. Nə düşünürəm, siz mənim beynimsiniz, mənim yerimə düşünəsiniz. Əcəb eləyirəm, mən bunu belə düşünürəm. Ay, qardaş, mən bunu belə düşünürəm. Sənə nə aidiyyatı? Bəyəxlarım gedib onlarla oturur, durur. Axırda dedim ki, az dedim onlarla görüş, dalaşdım. Veriş başlayanda da, verişdən əvvəldə dedim, valla, hər kəs deyəcəkdi ki, Faniko ona nəsə öyrədir, onlara oturub nəyisə başa salır. Mən bircə dəfə onlara demişəm ki, budur, budur, budur. Sonradan sənə demişəm ki, Aydanış, demişəm özünüz bilərsiniz. Bircə dəfə sizə dedim, bircə dəfə sizə dedim, pis yox, qarışmıram. Bir dəfə demişəm. Buyur. Deməli, mən demədim ki, İmeyinin bu insanıya sadəcə psixoloji olaraq baskı var da, belə deyək. Orada deyir ki, sən kimlə aranda mübahisə oldu, sənə nə dedi, sən bilirsən, sən ona cavab vermədin, sən özünü əzdirirsən, sən özünü bilirsən kimi yazmaq lazımdır. Burada ad istifadə eləməsə də bilir ki, biz aramızda mübahisə oldu və necə oldu. Mən sənə bir dəfə demişəm. Bilirəm də, yəni sözümü demək istəyirəm. İndi demişəm, aslanın... Bir də ki, Elvin də deyir ki, o əzilməyə, o şeyə razıdırsa da, sən buna qarşı məsələn, mən əzilməyə razı deyiləm sadəcə olaraq. Onu demək istəyirəm ki, Görürsən, sənin komanda yoldaşınla dalaşdırır. Ay, qardaş, mənim üstümdə qalır. Soruşmuyor. Başa düşün, sən mənim üstümdə qalır. Ay, bana, mən niyə hesab keçirməliyəm? Mənim üstümdə qalır. Bu da sənin dostların. Xeyr, yox, əlbəttə ki, yox. Mən sənin... Sözü deməyə bacardım. Deyil. Mən burada məhcud edin, söz deməyəm. Doğru. Reallıq deyilən bir şey var, əzim. Biz Rəşadla da, İsmailla da, biz tövdə də, istirahət otağında da yalnız öz işimiz barəsində danışırıq. Yəni, kim seçilər, kim qalib olar. Zatən onsuz da mən qarşı komandayam. Vəhşilər bizi, amansızlar onlar. Vəhşilərin amansızlara heç bir müdaxilə eləmək bir şansı yoxdur. Yəni, biz onların yerinə səs verə bilməliyik. Məntiqlə düşünmək lazımdır ki, bu insan yəni, bu qədər səbirlidir, bu qədər davalar oldu, hamısını yola verdi, yola verdi, yola verdi, axırda partlayır. Çünki hər bir insanın bir səbri var. Kimsə sizin haqqınızda bilmədən, ifadə işlədən də əlində sübut olmalıdır. Əgər yetərincə sübut yoxdursa, ücə ifadə işlətməyə birbaşa insanı özündən çıxardı. Məni tanıyan insan var, tanımayan insan var, tanımayan insanın mənim haqqımda rəy verməyə, bu mənə çox təsir edir. Yəni, biz nə deməkdir? Bu bir var peşəkar, bir var qeyri-peşəkar. Məsələ sadəcə budur. Hamı deyə bilər ki, bu komandadan Xatirə daxil olmaqla, İsmail daxil olmaqla, sən daxil olmaqla mənim ürəyim gəzirəm mən burada. İstədiyim yerə gəzirəm, gəlirəm, yaxınlaşıram. Mən qorxuram, dilim yoxdur. Mən aslan ümumiyyətcə pis başa çıxdım. Kimdir aslan? Mənim dilim, ağzım yoxdur. Soruşa bilmirəm, Elmir kim yazarsa. Soruşmamışam bəlkə kim yazacaqsan. Soruşmamışam bəlkə Xatirə xanım. Qorxuram sizdən. Gəlib soruşuram. Aslan bəylə, bizim aramızda dediyimiz kimi, əvvəldən tanışdığımız dostumuz varsa, bu demək deyil ki, biz komanda arasında oradan söz ötürür ya da buradan bilir. Elə bir şey olmayıb, nə də ola bilməz. Qaldı ki, ümumi olaraq, burada söz kimisə üstə qalmaqdan ya da qalmaqdan getmir. Burada psixoloji baskıdan gedir və bəyək də Elvinə o sözü vurguladım ki, əzilməyə razı olursa, sən onlara qarşıdan... Deyəm də bir dəqiqə. Nə, Səliko, biz dinləyəcəm məhz olursa. Əzilməyə razı olmaqdan getmir. Mən bayaq da vurguladım, mən kinli insan deyiləm. Mən burada bir insana mübahisə edirəmsə, kənarda o məndən o səhifini başa düşsə və normal bir söhbət edirsə, mən zətən onunla mübahisəmi bitirirəm. Və üsul, mən ondan yenə dost ola bilirəm. Mən bunu çatdırıram. O deməkdir ki, mən əzilməyə burada razı oluram ya da bir şey. Ola bir şey deyil. Mən də sənə alqışlıram. Bağla, bağla. Alqışlayın birbirinizi. Çox gözəlisiniz. Buyur, buyur. Sənlə mən də gəzirəm, məsələn. Onda deməli, biz qruplaşırıq. Elə şey deməklə deyil. Yox, bunu qoydum kənara. Bunlar üçün bir dənə Aydan. Onlar mən danışım. Aydan. Amma siz danışırsınız. Sırayla, buyur, buyur. Elmir, söz səndir. İsmail'la... Gülüm. Buyur, buyur, buyur. O ayrı məsələ.
Aydan'la İsmail mövzusuna gelende orada biz var idi. Aydan sözünü deyende İsmail de sözünü diyebildi. Siz narahat olmayın ondan. O İsmail biz onu heç yok yok on değilim. Sen ko söhbət. Sən heç gəz burada günahkar çıxartmır ki sən ona nəsə deyil. Onlar gəzə bilərlər. Biz de sənlə gəzirik. Onda gələ mənə Aydan durub öldürsün ki sən ondan güreşirsən. Biz sənlə gəzəndə öz şəxsi işlərimizdən çöldə olan ortak dostlarımızdan danışırıq. Sən komandanın sizi, sənin komandandır. Mən ona inanmıram. Mənim inanmırsan sən əzizim sərbəstsən. Sərbəstsən. Məcbur deyiləm sənə nəyisə inandırmağa. Biz de məcbur deyilik sənə. Koymadılar. Mən istəyirəm heç mən heç istəyirəm ki mənə inandırasan. Sizin inan ki sizin komanda uduzanda biz bir dəfə maraqlanmamışıq komanda olaraq. Kim sizi kimə səs verəcək? Siz niyə bu qədər bizim komandaya maraqlanmamışsınız? Ha, amma yəni İsmail ilə Ayda mövzusuna gəldi. İsmail orada onun cavabını, hələ İsmail'e mən dedim ki, xanımdır o. Xahiş edirəm, ona söz demə. Dedim İsmail və ona dedim ki, İsmail sən çıx çölə. O da çıxdı çölə, belə oldu söhbət. İsmail mənim sözümün onda çıxmadı. Başa düşdün, Saniko. Aydan söz deyəndə ona. Aydana dedim ki, Aydan sakitləş. İsmail'a dedim ki, İsmail daha bəs. İsmail ona sözünü deyə bildi. İsmail belədir ki, sözünü deyə bilən insandır. İsmail sözünü mənə də deyib. Ki məsələn belə, amma İsmail heç vaxt deməyib ki, məsələn mən kimi yazacağam, kimi yazmayacağam. Biz öz komanda olaraq heç bir-birimizdən çox vaxt soruşmuruq. Başa düşdünüz bunu? Yəni sadəcə bizə biraz qəribə gələn ki, yəni sanki biz səninlə gəzirik, biz də səninlə gəzirik. Onda gələcək cəmaat bizə yəni, Aydan özü görə bizə nə istəyir deyə. Sir fikirləşində sərbəstdir. Mən necə fikirlərimi izah edirəm. Aydan da sən əcəb eləyir. Ürəyin nə istəyir fikirləş. Fikir və gəlin. Bu sən də söz falan hər şey kənara qoyaraq bir kəlmə söz demək istəyirəm ki, heç kim də məndən inciməsin və siz də məndən ad falan soruşmayın. Bu komandadan da, qarşı komandadan da qarşı-qarşıya yetəri qədər məlumatları çatdıran adamlar var. İsmail'la Rəşad özünü o qədər kamil bir insan kimi aparır ki, hər şey superin superidir, amma görsənən köy bələdçi istəməz. Və mən də ona izah elədim ki, əzizim, əgər oxumusansa, əgər strategiya, əgər bir şeydən anlayışın varsa, dünyada psixologiyada belə bir nəzəriyyə var. Qatil qurban, yəni münasibətlərdə bir insan qatildir, bir insan qurbandır. O mənim sözümü yəqin ki, qınamıram onu. Hər kəsin IQ səviyyəsi başqa cür ola bilər. Bəlkə də dezinformasiya idi. Ona görə sonradan onu çəkdim kənara, izah elədim. Dedim, əzizim, mən heç vaxt özümə hörmət eləyən insanım. Kimsə təhqir eləmərəm, dedim. Sadəcə olaraq sənə də məsləhətim budur ki, yaşın 22-dir, oxu. Oxumaqdan gözəl şey yoxdur. Yəni, mən sənə o qurbanlıq qoyun misalını gətirmədim. Bu, psixologiyada olan bir termindir. Sən əgər bunu bilmirsənsə, ayıb deyil. Öyrənməmək ayıbdır, iş orasıdır. Bütün kartlar Aydanın əlindədir. Aydan istədiyi səmtə idarə edir və burada da qatil Aydandır, qurbanlar isə Rəşadla İsmaildir. Keçid edirik oyuna. Qalib komanda həftənin, gələn həftənin kapitanını seçəcək, məğlub komanda isə gələn həftənin kapitanı və toxunulmazı. Və toxunulmaz olan şəxs də özü ilə birgə bir nəfəri sığortalaya biləcək ki, bugünkü səs vermədə getməsin. Oyunumuz nədir? Oyunumuz, şifrəli bir kilidimiz var. Bu kilidi açırsınız. Kilidi açdıqdan sonra içinə baxırsınız. Mən də sizinlə bir yerdə baxıram içinə. Açdıq və açdıqdan sonra içindən bir hərf çıxır. Həriflə başlayan ad, ölkə, paytaxt, heyvan və meyvə tərəvəz deyirsiniz mənə. Mən də sizinlə bərabər oyunda iştirak edəcəm. Bunu mənə bildirirsiniz və ən tez vaxtda bitirən komandasının kapitanı olur. Sizdə də həm komandasının kapitanı, həm toxunulmaz, həm də bir nəfər iştirakçısını özü ilə birgə sığortalaya bilir. Keçid eləyək oyuna. İlk öncə başlayırıq Vəşlər komandası ilə. Oyuna başlayırıq. Vəşlər komandasıyla gəlsin Elvin. Xoş gəlmişsən. Bildiyin kimi açırsan kilidi, şifrəni tapıb açırsan, içindən çıxan hərflə ad, ölkə, paytaxt, heyvan və meyvə tərəvəz. Hazırsansa başlaya bilərik. Hazırsan? Hazır. Hazır. 3, 2, 1, başla. Elvin, bacarmadığın təqdirdə pas deyə bilərsən. Açdım. Açdım nəhayət. A hərfi. Başla. Ad. Ad. Aydan. Ölkə. Azərbaycan. Paytaxt. Ankara. Heyvan. At.
Meyve ve tərəvəz. Alma. Alma, bitti. Keçi dedirik digər bir iştirakçıya. Gəlsin Gülüm. Gülüm, gəl. Hazırsan? Bəli. 3, 2, 1, başla. Hərfi göstər. M. M hərfi. Hərfimiz M. Buyur, ad. Ad Məhəmməd. Qəşəng. Ölkə. Ölkə, Makedoniya. Paytaxt. Moskva. Moskva. Heyvan. Heyvan, meymun. Meymun. Meyvə və tərəvəz. Şey, turşməzə, mango. Mango. Ha. Stop. Gülüm, gedə bilərsən. Təbrik edirəm səni. Təşəkkür buyur. Edirəm. Vaxtını sonra biləcəksən. Gülürü xanım. Ay Gülürü xanım, buyurun gəlin. Hə. 3, 2, 1, başlayın. Çıxardın hərfi mənə verin, çıxardın hərfi mənə verin. Buyurun. Və getdik, başlayırıq, başla. T. Deməli, Telman. T hərfindən ölkə. Ay Allah. Qardaş ölkə. Türkiyə, hə, hə. Paytaxt. Paytaxt, Tbilisi. Tbilisi, heyvan adı. Timsah. Timsah. Meyvə və ya tərəvəz? Deməli, tut. Bitti. Bitti. Stop. Aha, tamam. Digər bir iştirakçımız gəlir. Gəlsin Saniko. Saniko, buyur. 3, 2, 1, başla. Həyəcanlandım biraz. Çünki bir-iki dənə versiyam var ona görə. Vaxt gedir ona. Bax, gelir biraz. Tələs, biraz tələs. Yaxşı sürüşmür. Biraz tələs. İstədiyin zaman paslaya bilərsən. Yox, hələ ki var. O versiyanı da yoxlayın. Çox gecikirsən ama. Pas. Pas. Saniko pas dedi və Sanikonu uğurlayıram. Kodu bilə bilərəm, iş olmaz. Kodu oyunun sonunda mən sənə deyərəm. Buyur. Keçə bilərsən, ön tərəfdən zəhmət olmasa. İndi isə Vəhşilər komandasının digər bir iştirakçısı Səriyyə. Səriyyə, buyur, gəl. Saniko şifrəni belə aça bilmədi. Pas dedi. Buyur, yanıma gəl. Yanıma gəl. Qaydaları bir daha deməyə ehtiyac var. Xeyr. Hazırsan? Bəli. 3, 2, 1, başla. Vaxt gedir. Vaxt gedir. Bu sənin üçün çox böyük bir vaxt itkisidir. Açdın. Həmən, həmən vaxtın gedir, vaxtın gedir. Çıxart hərfi mənə təqdim et. Hərfi təqdim et. Açasın hərfi. Ver, ver, ver. V hərfi de. Buyur. V hərfi ilə ad. Səriyyə. V hərfi ilə ad. V hərfi ilə Vahid. Vahid. Ölkə adı. Ölkə adı. Ölkə adı. Vaşıqdan. Ölkə adı. Ölkə adı. Paytaxta da deyə bilərsən, ölkəyə sonra qaydarsan, ağlında varsa. Və ya meyvə tərəvəz deyə bilərsən, heyvan adı deyə bilərsən, ölkəyə sonra qayıt. Amma vaxtın gedir. Pas. Səriyyə də pas dedi, sadəcə Vahid. Vahid. Vahid deyə bildi. Gerisini gətirə bilmədi, səni də uğurlayıram. Buyurub, ön tərəfə keçə bilərsən. Davam edirik digər bir iştirakçı ilə. Keçi dedirik, Vəhşilər komandasının son iştirakçısı Aslana. Aslan, oyunun qaydalarını bilirsən yəqin. Aha, bəli. Təkrarlamağa ehtiyac yoxdur. Aha. Hazırsan? Hazıram. Hazırsansa, 3, 2, 1, başla. Sən çox hədsiz dərəcədə vaxt itirsən. Abi, pas. Aslan da pas dedi. Aslan da uğurlayırıq.
Və Vəşlər komandasının iştirakçıları tamamilə bitdi. Keçid edirik Amansızlar komandasına. Amansızlar komandasında toxunulmazlıq oyunudur. Bu oyunun qalibi gələn həftənin kapitanı olacaq. Həm də özü ilə birgə bir nəfəri sığortalaya biləcək. Keçid edirik Amansızlar komandasına. Amansızlar komandasına ilk oyunumuzu oynayacaq iştirakçı Aydandır. Oyunun qaydalarını təkrar edeyim, yoxsa? Hazır olduğunda başlayabilirim. Hazırsan? 3, 2, 1, başla. Aha, açtınız. Açın. Hemen, hemen, hemen. Vaxtınız gelir, vaxtınız gelir. A hərfi, ad. A hərfiyle ad. Anar, ölkə. Azərbaycan. Paytaxt. Ankara. Heyvan adı. At. Heyvan adı. At. Doğrudur. Meyve veya tərəvəz. Alma. Bitti. Stop. Devam edirik. Amansızlar komandasının diğer bir iştirakçısıyla gəlir Cəmalə. Oyunun qaydalarını bilirsən yəqin. Yoxsa təkrar edim? Təkrar edim. Təkrar edim. 3 rəqəmli şifrəmizi açırsan, şifrəmizi açdıqdan sonra çıxan hərflə mənə ad, ölkə, paytaxt, heyvan adı və meyvə və ya tərəvəz adı çəkirsən, hazır olduğunda vaxt başlayacaq. Hazırsan? 3, 2, 1. Açdın, həmən, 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 həmən. Çıxart, çıxart, çıxart. Zərf uzat, zərf uzat. Hazırsan, getdi. Sənin hərfin V hərfidir. V ilə ad. Validə. Validə, ölkə adı. Ölkə adı. Pas deyib şeyə keçə bilərsən. Pas. Paytaxta keçə bilərsən. Paytaxt. Bilmirəm. Paytaxt. Ağlıma heç nə gəlmir. Heyvan adı. Maraş. Nə? Heyvan adı. Var, var. Bununla heyvan adı. Ölkə adı. Cavabların yoxdursa imtina edə bilərsən. Pas deyib oyunu. Çünki ağlıma heç nə gəlmir bu hərfinə. Və Cəmalə xanım şifrəni açdı. Amma davamını gətirə bilmədi. Gəlir Amansızlar komandasından Elmir. 3, 2, 1, başla. Vaxtın gedir artıq. Vaxt gedir, vaxt gedir. Vaxt isə sənin əleyhinə işləyir. Açdım. Tez, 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 tez. Vaxt gedir, vaxt gedir. Ver, zərfi uzat mənə, zərfi uzat mənə. Getdi. Sənin hərfin tıdır, tı ilə ad. Ad Teymur. Ölkə. Ölkə... Biz iki dövlət, bir millətik. Paytaxt. Trabzon. Trabzon paytaxtı mı? Yo, paytaxt. De, paytaxt ya. Keçid edirəm heyvan adına, heyvan adı. Heyvan. Meyvə və tərəvəzdi, geri qaydarım. Meyvə və tərəvəz. Paytaxt. Paytaxt. Turp. Şeyə. Meyvə və tərəvəzdə turp dedim, aha, doğru. Heyvan. Paytaxt. Paytaxtda. Tokyo. Yo, Tokyo'da paytaxt. Doğrudur. Tokyo, paytaxt nə qaldı geriyə? Heyvan. Heyvan. Timsah. Stop. Və Elmir bitirdi. Elmir'i uğurlayırıq. Buyur, ön tərəfə keçə bilərsən. Digər bir iştirakçımız da davam edirik. Amansızlar komandasından gəlir Elmira. 3, 2, 1, başlayın. İstədiyin zaman pas deyə bilərsən. Açılsın. Tez, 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 tez. Vərəqi ver, vərəqi ver, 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 ver. Sən hərfin M hərfidir. M hərfi ilə ad. Ad. Məhəmməd. Məhəmməd. Ölkə adı. Məmətiş. Paytaxt. Paytaxt. Afrika bir... Hə? Rabat. Rabat? Mərakeş paytaxt. M hərfi ilə paytaxt. Hə, paytaxt deyilsin. Bəli, bəli. Malayziya. Malayziya ölkədir. Paytaxt. Heyvan adına keçid edək. Heyvan adı. Meymun. Meyvə və tərəvəz. Tələs... Bəli, bir dənə qaldı. Paytaxt. Paytaxt. Münhen. Səhvdir. Davam et, davam et, davam et, davam et. Moskva. Doğrudur, stop. Amansızlar komandasından indi isə oynayır İsmail. İsmail, buyur, gəl.
İsmail, oyunun qaydalarını bilirsən? Bəli. Təkrarlamağa ehtiyac yoxdur ki. Xeyr. 3, 2, 1, başla. Açdın. Tələs, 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 çıxın. Zərfi və zərfi uzat, mənə zərfi uzat. Sənin hərfin S-di, S-lə ad. S. S. S ilə ad. Samir. Ölkə adı. Ölkə adı Sibir. Ölkə adı. Sibir ölkə deyim, ölkə adı. Paytaxt da deyə bilərsən, ölkəyə sonra keçərik. Paytaxt. S hərfi ilə nə var ki? Var, olmağına var, sən tapa bilmirsən. Doğrudur. Sən tapa bilmirsən. Vaxt gedir. Neyse, keçək heyvan adı. Heyvan adı. S hərfinin heyvan adı var, öbürləri var. Olmasa biz bura yazmazdıq. Çətin adı, burası da bilmirəm. Sincab. Ölkə. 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 Sabirabad. Ölkə olur. Sabirabadımıza qurban olun. Öz ölkəmizin, öz şəhəridir. Amma sən ölkə adı demərsən. Ölkə adı. Sirab. Allah, nə sirab? Sərfin ölkə var. Pas deyə bilərsən istədiyin vaxt. Pas deyə bilərsən. Sısır. Geriyə qalıb ölkə adı. Paytaxt, meyvə və ya tərəvəz. Meyvə tərəvəzdən məsələn. Sarımsaq. Bəli. İki dənə. Ölkə adı və paytaxt deməlisən. S hərfi çox çətindir. S hərfini ümumiyyətcə heç ölkə adı eşitməmişəm. Ona görə biraz mənə çətin gəlir. Sən tapa bilməsən, biz sən deyəcəyik. Pas. Pas dedi İsmail. Singapur, Suriyə, bunlar var. Sən nə eşitmirsən? Mən hamısını necə bilirsən, həyəcandır. Həyəcan, həyəcan, həyəcan. Sən pas dediyin üçün heç oyunu bitirə bilmədin. Sən uğurluyuram İsmail, buyur. Gedə bilərsən ön tərəfə. Amanstar komandasından indi də gəlir Rəşad. Oyunun qaydalarını... Bəli, bilirəm. Sizin üçün bu, əsas da məncə sənin üçün də bu önəmli bir oyundur. Əlbəttə. Çünki sənin bugün getmək ehtimalın var. Ola bilər. Sizin komanda məğlub olduğuna görə. Bəli. Hazırsan? Bəli, hazıram. 3, 2, 1, başla. Əhsən Rəşad. Zərfi, zərfi, zərfi ver mənə. Zərfi ver, zərfi ver. Zərfi, zərfi ver, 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 ver. Sənin hərfin R-dir. R hərfi. R hərfi ilə ad. Rəşad. Rəşad. Ölkə adı. Rusiya. Paytaxt. Romanya. Romanya ölkədə, əzizim. Paytaxt. Heyvan adı de. Heyvan adı. Rəşad, belə çox dərinlərə gedirsən. Hara baxırsan? Paytaxt. Paytaxt. Heyvan adını da deyə bilərsən. Paytaxt sonra deyərsən. Və ya meyvə və ya tərəvəz. Rəşad, dondum, qaldım. Meyvə, ağlıma gəlmir meyvə. Tərəvəz ağlına gəlsin. Çox asandır, sən indi həyəcanlısan. Pas deyə bilərsən, oyunu tərk edib pas deyə bilərsən. Rəşad. Ağlıma gəlmir, etsin. Pas deyib uzaqlaşa bilərsən, oyunu tərk edə bilərsən. Ağlıma etsin, gəlmir. Ağlına gəlmirsə, nə eləməlisən? Pas. Pas deməlisən və Rəşad, pas edib. İndi isə Amanstar komandasının son iştirakçısı. Xatirə xanım. Xatirə xanım, buyurun gəlin yanıma. Oyunun qaydalarını bilirsiniz, yoxsa yenidə təkrar edib? Bilirəm. Bilirsiniz. Onu da bilirsiniz ki, siz bu oyunu qazansaz, ən tez vaxtda siz tamamlasaz, kapitan siz olacaqsınız. İnşallah. Özünüzü hazır hissedirsə başlayaq. Bəli, başlayaq. 3, 2, 1, başlayın. Vaxtınız gedir. Maşallah. Tələsin, tələsin, tələsin. Tələsin. Verin, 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 verin. Sizin hərfiniz B-dır. B ilə ad. B hərfi ilə ad. Ad. Babək. Babək. Ölkə adı. Belarusiya. Paytaxt. Bakı. Heyvan adı. Bəbir. Meyvə və ya tərəvəz. Balqabaq. Stop. Stop. Və
Amansızlar komandasından Xatirə xanım kilidi açdı və doğru cavabları verdi. Amma vaxtı nədir? Neçə saniyə, neçə dəqiqə bitirdi? Onu birazdan biləcəyik. Və indi isə hər iki komandanın heyətini bura dəvət edirəm. Buyursunlar, gəlsinlər. Oyunlar oynanıldı. İndi isə keçid edirik ən həyəcanlı məqama. İlk öncə Vəhşilər komandasının kapitanını açıqlamağa vaxtıdır. Vəhşilər komandasından 3 nəfər pas dedi. Yəni oyunu tamamlaya bilmədi. Saniko, Səriyyə və Aslan. Geri qalan 3 nəfər. Gülruh, Gülüm və Elvin. Siz oyunu tamamladınız, amma ən qısa sürədə kim tamamladısa, kapitan odur. Kapitanı açıqlamaq vaxtı. Üçüncü yer, yəni üçüncü tamamlayan iştirakçı 1 dəqiqə 55 saniyə ilə Gülruhdur. Gülruh, sən 3 nəfər içində ən sonuncusun. Vəhşilər komandasının yeni kapitanı 1 dəqiqə 35 saniyə ilə oyunu bitirib. 1 dəqiqə 35 saniyə ilə bitirən və Vəhşilər komandasının yeni kapitanı Gülüm xanımdır. Gülüm 2 həftə ardıcıl olaraq kapitan oldu. Gülüm, səni təbrik edirəm. Təşəkkür edirəm. Keçən həftə də kapitan idin, bu həftə də kapitan sənsən. Təşəkkür edirəm. Buyur, fikirlərimi bildir. Mən bilirdim bunu. Yəni, bu mənim üçün yeni bir... Bu da 6-cı hissdir. Bəli, bəli. Ay Allah. Bəyərdən əmdə o Elvin əlinə yalandan tutmuşdun. Bəli, aktrisalıq edirdim. Bəli, hiss edirəm. Buna 6-cı hiss Gülüm deyirlər. İndi isə keçid edirik. Amansızlara. Amansızlar, sizdə iş biraz daha çətindir. Niyə? Çünki bugün bir nəfər aranızdan gedəcək. Amma kapitan olan şəxs özünü də, özünü də suğortalayır, özü ilə birgə bir nəfər də suğortalayır və toxunulmaz olurlar. Mən çox sevinirəm. Əslində, mən hər şeydə çox cəldəm və hər iki oyun cəldlik oyunu olduğu üçün yenidən qalib özüm oldum. Hal-hazırda Gülruh xanımdan biraz problemlər yaşayıram. Xanım məndən böyüdür, mən çox onunla mübahisə eləmək istəmirəm əslində. Bir tək Aydan xanımdan yola getmirəm və sonuna qədər də fikrim elə olacaq. Kamera olsa da, olmasa da həyatda oynayır. Xahiş edirəm, kamera olsa da, olmasa da özünüz olun, həqiqi olun. Valla mən özüməm, həqiqiyəm. Amma udmağı üçün əlimdən gələni eləyəcəm. Qənaiyyətin məkanı Oba Marketlər şəbəkəsində 13-27 aprel tarixlərində 5 basmati düyünün kiloqramı 3 manat 39 qəpiyə, 850 ml-lik Svetlitsa günəbaxan yağı 2 manat 85 qəpiyə, Sarbon mini assorti kornet şokoladının kiloqramı 9 manat 99 qəpiyə, 350-400 ml-lik Helden Shoulder şampun çeşidləri 5 manat 69 qəpiyə, 1 kilo 500 qramlıq persil yuyucu toz çeşidləri isə cəmi 5 manat 49 qəpiyə təklif edilir. Siz də yolunuzu Obadan salın, yüzlərlə məhsulda yüksək endirimdən yararlanın. Amansızlar komandasından 3 nəfər pas deyib, İsmail, Rəşad və Cəmalə. Sizdə də dediyim kimi sonuncudan ilərliyə-ilərliyə gedəcəm, ən sonuncu vaxtla bitirən 4 dəqiqə 45 saniyə ilə 4 dəqiqə 45 saniyə ilə Elmir, ən pis dərəcə səndədir. Və digər bir iştirakçı 3 dəqiqə 23 saniyə ilə... Rekord kırmızı çalar. Xatirə xanım, bu sizsiz. Siz 3 dəqiqə 23 saniyə bitirdiniz. Bu həftə toxunulmaz ola bilmədiniz. Kapitan olan şəxs sizi seçsə, o başqa. Kapitan ya Elmiradır, ya Aydandır.
Və bu şəxs həm də toxunulmazdır. Və özü ilə birgə bir nəfəri sığortalaya biləcək. İndi isə görək, amansızlar komandasının toxunulmaz olan şəxsi kimdir? O mühəmmiz, bağrımız çarptadı bizim dəmir. Toxunulmaz olan şəxs çox az bir fərqlə 3 saniyə fərqlə qalib olub. Toxunulmaz olan şəxs yarışı 3 dəqiqə 8 saniyədə bitirib. Elmira amansızlar komandasının bu həftəki kapitanı həm də toxunulmazı 3 dəqiqə 8 saniyə ilə Aydandır. Günlərimiz başlayır. Aydan, səni təbrik edirəm. Buyur, fikirlərini bildir. Çox qışı oldu. Dur, qızım, dur. Çıxın möhtəşəm olsun. Buyur, heç bir şey deyə bilməyəcəm. Bəzilərinin gözü yaşda. Bunu deyə bilərəm sadəcə. Sən bilirsən ki, özünlə birgə bir nəfəri də sığortalayacaqsan. Yaxşı fikirlər. Yaxşı fikirlər, kimi sığortalayacaqsan. Bilirəm kimi, o da beynimdə, fikrimdə. Artıq bilirəm kimi sığortalayacağım. Elədirsə, keçək Amansızlar komandasının səs verməsinə. Kapitan seçildim, təşəkkür edirəm. Əslində, bir tərəfdən sevinirəm, bir tərəfdən sevinmirəm. Çünki biraz komandanı idarə eləmək var. Biraz uşaqlar sözə qulaq asmırlar, amma inşallah dinləyərlər, hörmətlə yanaşarlar. Amma bir tərəfdən də inandı, çox sevincliyəm. Mən kapitan seçildim. Qarşı tərəfdə mən komanda yerinə olsaydım, birinci Saniko'nu uzaqlaşdırdım. Niyə görə? Çünki Saniko özünü ilk növbədə gələndə çox sakit görsəndi, mən onu sakit gördüm. Sonra taktikalara başladı, sonra ara vurmağa qəşəng başladı. O insan çox 200-lü insandı, yəni burada efirdə də deyirəm, çox 200-lü insandı. Və ona görə, mənim üçün o komandaya görə çox təhlükəli Saniko'dur. Elmira xanım, heç bir problemim yoxdur. Sadəcə yersiz-yersiz sual vermələri insanı narahat edir. Rəşad, sadəcə şərbəti dediyim kimi eləmədiyi üçün yazıram onu. Məncə Cəmalə getsin. Komandasının səs verməsi bitdi. İndi isə sıra toxunulmaz olan şəxsin və yeni həftənin kapitanı olan şəxsin Aydanın kimi sığortaladığıdır. Aydan, bir daha xoş gəldin. Yaxşı fikirləşdin. Elə bir anda sanki, elə bir məqamdır ki, Sənin yazacağın ad bir nəfəri də səninlə bərabər sığortalayacaq. Qərar vermisən? Bəli. Buyur, yaz və mənə təhvil. Sənin sığortaladığın şəxsin adını aldım.
İndi isə hər iki komandanı dəvət edirəm və bu həftə amansızlar komandasından kimin gedəcəyini qutumuzu açıb öyrənəcəyik. İki komanda da buyursun, gəlsin. Üç səs, Rəşad iki səs, Elmira isə bir səs. Sonuncu səs. Bu Rəşad olsa bərabər olacaq. Cəmali olsa Cəmalə 4 olacaq. Amma bu əlbəttə ki son deyil. Komandanızın yeni kapitanı Aydan bir nəfəri sığortaladı. Və o sığortaladığı bir nəfərin adını sadəcə mən bilirəm. Keçək sonuncu səsə. Kağızda Rəşaddan başqa kimin adı çıxsa, Cəmalə ən çox səs yığmış olur. Cəmalə, çox həyəcanlısan. İndi isə sonuncu zərfimizi açıram. Cəmalə! Bütün komanda yoldaşlarımın xətrini çox istəyirəm. Amma bu bir oyundur. Sonunda bir nəfər qalib gələcək. Yazmağımda tək səbəb güclü rəqib sayıram özümə. Və istəyirəm ki, məndən axırda zəif bir komanda yoldaşı qalsın. Cəmalə 4, Rəşad 2. Elmira isə bir səs. Cəmalə, sən bugün komanda yoldaşlarının tərəfindən ən çox ad yazılan şəxs oldun. Səncə, Aydan səni sığortalamış ola bilərmi? Bilmirəm. Bunun cavabı məndədir. Aydanın sığortaladığı iştirakçı Aydanın sığortaladığı iştirakçı İsmail'dir. Aydan adı yazılmayan bir iştirakçını sığortaladı. O da İsmail. Ve bununla da bu həftə acıq oyunlarına sağollaşan, vidalaşan iştirakçı Cəmalə sən oldun. Buyur, son fikirlərimi bildir.
Hər kəsə uğurlar arzu edirəm. Həqiqətən xoş idi. Qarşı komanda ilə çox sevirəm və uğurlar arzu edirəm hər birinizə. Öz komandama da, öz komandamıza da. Çıxmağıma sevindim də, üzüldüm də, getməyimə üzüldüm də. Amma belə məsləhət oldu, belə oldu. Gözləyirdin qismət bunu? Gözləyirdim. Mən gözləmirdim sözün açığı. Elmirlə sənin yaxınlığın, Elmirin keçən həftə kapitan olmağı, mən belə olacağını əslində öz adıma deyim gözləmirdim. Mənim üçün çox, həqiqətən şok oldu. Zaten burada çox şoklar yaşayırıq, bu da bir şok olsun. Hər kəsə uğurlar arzulayıram. Xoş oldu, həqiqətən. Hər kəsi tanıdım, şad oldum. Eynən, həqiqətən. Siz də. Uğurlar arzulayıram, başqa bir sözüm yoxdur. Ne deyək, sənin də acıq oyunlarında yolun bura qədər imiş. Cəmalə, yoldaşlarınla sağ ollaş və önlüyünü mənə təhvil ver. Buyur. Cəmalə, yenə də deyirəm, mənim ümumiyyətlə nə bizim komanda ilə, nə qarşı komanda ilə yəni yarışmaya başlayandan heç bir problemim olmayıb bugünkü günəcən. Cəmalənin də tərk eləməyini biraz üzüldüm. Yaxşı qız idi, pis qız deyildi. Amma o getməməli idi mənim fikrimcə. Aydan getməli idi. Xatirə xanım demərəm, çünki Xatirə xanım çox sakit bir oyun aparır. Mənim kimi. Aydan istəyərdim. Cəmalə, önlüyünü təhvil ver. Acıq oyunlarında sənin yolun bura qədər imiş. Həyatda sənə uğurlar arzu edirik. Vəhşilər komandası ilə də sağollaşa bilərsən. Görürsən ki, yoldaşların səni alqışlarla yola salır. Cəmalə xanımın yerinə mən Aydan xanımın getməsini gözləyirdim. İsmailin gözləyirdim. Bir də ən əsası Xatirə xanım getməli bu yarışdan. Sakit durandan həmişə qorxmaq lazımdır. Yəni sakit durana demək lazım deyil ki, görsən heç kimə dəymir, dolaşmır, ay nə yaxşı falan filan, heç də elə deyil. Sakit durandan həmişə qorxun. Yenə də hər bir halda yenə də Xatirə xanım mənim rəqibim olacaq bir insan deyil. Yaşı böyütüsü yaşında başına hörmət edə bilərik, amma belə ümumilikdə yəni heç yəni Türklər demiş, Türklərin bir misalı var. Kafam deyil yəni. Çox pis oldu, çox. Mən bu rəqib yoxdan əsil dostum həyatda, doğrudan. Mən seni bu cürə tanıdım. Həqiqətən də pis oldu. Görürəm, ay Allah. Yəni. Həqiqətən də. Hər həftə yəni mən gözləyirəm ki, mən çıxa bilərəm hər an. Çünki hamı ilə atışıram falan, düzdür, sakit bir insanam. Amma ən azından bir insana bir xırda bir söz də deyəndə insanların xətrinə dəyir. Qrupumuzdan gedir söhbət, komandamızdan gedir söhbət. Gözləyirdim yəni dünənki uduzmağımızdan sonra. Adımı yazacaqlarını bilirdim, kimlərin də yazacağını bilirdim. Yəni, ən yaxın dostum bir dənə Elmirdir, ondan gözləmirəm tək. Amma başqalarından gözləyirdim əlbəttə ki. Elmir çox pis oldu, hətta mənim getməyimi istəmirdi. Getmə, getmə, getməyəcəksən, heç kim sənin adını yaza bilməz dedi, kapitan mənəm burada dedi. Amma yenə də getməyim, belə qismət. Acılıq oyunlarında bir həftənin daha sonuna gəldik. Gələn həftədə nələr baş verəcək? Yeni tapşırıqlar, yeni hadisələr, yeni intriqalar olacaq. Acıq oyunları çox maraqlı olacaq. Bizi izləməyə davam edin. Mən çox güclü olduğumu bilirəm. Sadəcə, mən Cəmalə mənim üçün çox dəyərli, dost kimi. Deyirəm, həyatda doğrudan bilməzdim ki, bir insan bu qədər qısa müddətdə belə. Doğrudan elə olur ki, bir ildə tanıdığın insan sənə çox yaxın ola bilmir, amma bir, məsələn, bir ayda belə olsa, məsələn, bir həftədə belə olsa, yəni o insan sənə o qədər yaxın olur ki, bu qədər tez getməməli idi sadəcə. Başa düşdünüz. Yəni, yenə deyirəm, biz çöldə də dostuq.
Her bir şeyin bir yeri var, bir hissesi. Burada herkes özüne sağ el, sol el, yani her şeyi seçə bilir. Mən yedidir, mən çok güçlüyüm ve bunu bilirim. Her elin bir nöqtəsi olur da ona vururlar. Mənim de en pis nöqtəm Cəmal idi, ondan vurdular. Bunu bildim sadece. Hoş gelmişsiniz, hoş gelmişsiniz. Ne diyorsunuz, ne dersiniz? Allah her şey yok. Galip oldunuz, güzel. Evet. Necədir galibiyyat hissiyatı, necədir? Elə mi, dəqiq? Görəm, əhval rüyamız da güzeldi. Hoş gelmişsiniz Mangal Restoranına. Mangal Restoranı hakkında məlumatımız vardı. Mən qurucusuyam Mangal Restoranın. 8 ildə artıq fəaliyyət göstərir. Əsas filialımız Rusiyadadır. Rusiyada qurmuşuq. Mangaliya Bakı filialı isə 3 il bundan qabaq Bakıda qərarlaşdırdıq ki, yaradaq ki, əgər Rusiyada qurulubsa, Bakıda da filialı olsun. Sırf Azərbaycan mətbəxi də ailəvi restorandır. Canlı musiqilərimiz olur, otaqlarımız olur. Məqsədimiz gələn qonaqlarımız həm təamlarımızı datsın, həm də özlərinin evlərində hissələsinlər. Yok, siz de aniret, siz de bir başa çıkın, siz de şey çıkın.
Elma xanım, yenə bir. Sən dəstək ver mənə. Dəstək yoxdur. Sonra verdin ha, qatılıram, sonra verdin. Yox, ani refleksiya biz nə edirsiniz? Siz deyirsiniz ki, əsəbi olanda üzümə gül, hı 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 elə kek. Elə şey olur, bu bir. Kəsə gələdə Elma xanım, yox, şərbətdə deyəndə, yox, mən sənə... Büyük təhqir, mən sənə yoxdasam, burada oğlanlar içində, burada oğlanlar içində təhqir sezəniz birinci çıxardım dışarıdan. Tənqidi qoyun qırar, amma bu oğlanlar içində heç vaxt mən heç bir qadına təhqir aramız, təhqir edici edilmişsə söz işlətməmişəm. Heç bir zaman nə artıq əsə ağlasın, nə şey, sən pis-pis kəlmələr işlətməmişəm. Bunu siz özünüz çox yaxşı bilirsiniz. Qaldı sizə gələndə, siz şərbəti mən sizə reçeptini vermişdim, aydan Ələnlərdə çürür reçeplər yazmışdır. İsmail sizin əlinizdə deyildi reçept. Nüjel siz reçeptə baxa bilmişsiniz ki, yaa. Niyə gülümsüyürsən? Elma xanım, niyə gülümsüyürsən? Bir də onu da deyil. Niyə gülümsüyürsən? Siz onu başa düşünün. Niyə gülümsüyürsən? Niyə gülümsüyürsən? Yox, mən sənə reçeptə edirsən, ona bilirsən, özünü üçün mənə zöldəri götürəm. Öldürdüm onu deyil. Sadece şerbeti ona verdim. Mən çoxdura bir zaman məsələsi yoxdur. Elmir, sən gecikirsən gene, Elmir. Sən bir dəqiqə, mən gecikib eləmirəm, sən məni öyrətmə, Xatirə xanım. Sobanı açın, sobanı tez aç. Yox, olmuyor, yox. Ay Allah, mənə qulaq al. Bilirəm, sobanı açın, heç bir reaksiya vermir. İsti yeməyin yanında çiğ məhsulları qoymaq olmaz, qətiyyən olmaz. Mən deyirəm, heç kəs mənə baş qoşmadı. Özünüz bilin, məndən deməyin. Bir dənə sakit olun da. Yusuf sessiz, bir dənə sakit olun da. Bəlkə olan ağızlar növrünə olacaq. Sanki tükənmişdik sendromu yaşadım. Və bugünləri mən uşaqlardan əslində demişdim ki, mən sizi uduzdurmaq kimi pis başa düşməyin deyə, yəni elə bir strategiyada olmayacam ki, lecbi siz uduzun, mən çıxım deyə. Xüsusi sponsor Obamarketlər şəbəkəsi təqdim etdi.